Misli Premyer Liqasının başa çatmasına cəmi 4 tur qalıb. Artıq 28-ci turda tarixində 11-ci çempionluğuna yaşayan Qarabağ baş mükafatı almaq üçün 2-ci və 3-cü yerin sahiblərini gözləyir. Son illərə nəzər salsaq, gümüş və bürünc mükafatlar uğrunda amansız mübarizə getdiyini söyləmək yerinə düşər. Premyer Liqanın yuxarı hissəsində inanılmaz sıxlıq müşahidə olunur. Avrokuboklara vəsqə verən ilk dörtlük üçün ölüm-dirim mübarizəsi gedir. Hazırda Sumqayıtla Neftçinin 50, Zirə ilə Sabahın isə 49 xalı var. Finiş ərəfəsində turnir cədvəlində ardıcıl 4 pillədəki komandaların cəmi bir xal aralığında qərarlaşması isə nəinki Azərbaycan, dünya futbolu üçün nadir təsadüf olan hadisədir. Bu 4 addan ən şanslısını isə Sumqayıt hesab etmək olar. Samir Abbasovun yetirmələrini qarşıda gücünə uyğun rəqiblər gözləyir. Gənclik şəhəri təmsilçisi 4 maçdan ikisində son 2 pillədəki komandalarla görüşəcək. Sonuncu olduğu rəsmiləşən Qəbələ və elitada yerini qoruyan Kəpəzlə maçlar kimi Səbail sınağı da Sumqayıtları ümidləndirir. Dənizçilərin isə Avrokubok ümidi şam kimi əriyir və hətta Sumqayıt səfərinə qədər bitə bilər. Üstəlik evdə Qarabağda udan Abbasovun komandası Səbaili doğma publika önündə qəbul edəcək. Yeganə çətin duel isə sabahla maç olacağı ehtimal olunur ki, Kimyaçılar Bank Respublika Arenaya 35-ci turda yollanacaqlar. Neftçidə Sumqayıtla nisbətdə vəziyyət heç də ürəkaçan deyil. 4 oyunluq dönəm cari mövsüm keçirdiyi 5 oyunda da məğlub olduğu Qarabağla görüşlə başlayır. Hazırki futbol ilində cəmi bir gol vurduğu Sabahla bitir. Son duelin Neftçi arenada olması Miodrag Bojeviçin kollektivinə nisbətən rahatlıq verir. Alqaralar bu stadionda Kəpəzlə, səfərdə isə Səbail ilə üzə gələcəklər. 2023-2024-cü illər mövsümündə enişli yoxuşlu yol düzən Zirədə bir illik fasilədən sonra Avrokuboka gedə bilər. Komandanın özündən öndəki Sumqayıt və Neftçi ilə oyunu qalmadığından üçlükdə yer almaq üçün onların büdrəməsini gözləməlidir. Rəqiblərdən biri də çempion Qarabağdır. Ağdam klubunun mövsümdə ikinci dəfə qəsəbə təmsilçisini uduzacağı real görünməsə də, Bakılıların başqa çıxış yolu yoxdur. Mövsümə Səbail ilə ev görüşü ilə yekun vuracaq Zirənin eyni adlı təmsilçisini iki çətin qərb səfəri də gözləyir. Turantovuz və Kəpəz məğlub edilməsi mümkün olan rəqiblər sayılsalar da, bu səfərlər komandanın ümumi çıxışına təsirsiz ötüşməyəcək. Rəşad Sadıqovun yetirmələri kubok yolu ilə də Avropaya gedə bilərlər. Bunun üçünsə qızıl dubla ümid edən Qarabağa finalda qalib gəlməlidirlər. Bu adlar siyasında daha bir iddialı kollektiv isə Sabahdır. Ötən futbol ilini major notda bitirən Bayquşlar mövsümə zəif başlasalar da yenə eyni sonluq yaşamağa yaxındılar. 33-cü və 34-cü turlarda Bakılılar öncə səfərdə Araz Naxçıvan və Qəbələ ilə üzə gələcəklər ki, bu maçlarda Krunoslav Rendoriçin yetirmələrinin xal itirməsi onlara baha başa gələ bilər. Bütün suallara isə son 2 turda aydınlıq gələcək. Masazır təmsilçisi əvvəlcə Sumqayıtı qəbul edəcək. Yekunda isə Neftçi səfərinə yollanacaq. Komandaların şanslarını idman jurnalisti Mehman Süleymanov belə dəyərləndirdi. Mənə görə ən münasib təqib Zirədədir. Ən az ona görə ki, Zirənin birbaşa rəqibləri ilə oyunları qalmayıb. Və həmin rəqiblərlə maçlara nəzər salsaq, Neftçi, Sumqayıt, Sabah, Rəşad Sadıqovun komandası bu rəqiblərlə oyunlarda şəxsi oyunlarda üstünlüyə malikdir. Bu da məlum ki, yəni yekunda xallar bərabər olarsa, məhz şəxsi oyunlara baxılacaq. Bu da əlavə belə də üstünlük yaradır. Amma digər komandalara nəzər salsaq, Neftçinin belə deyək də işi bir qədər çətindir. O mənada ki, Neftçinin rəqibləri ilə maçlarda, şəxsi oyunlarda üstünlüyə malik deyil. Veteran futbolçu və menecer Ceyhun Sultanov isə telefon bağlantısında bu sözləri səsləndirdi. Avroliqaya düşmək üçün oynayan komandalar Neftçi, Sabah, Zirə və Sumqayıtdır. Qarabağ bilirik ki, çempiondur. Bunların arasında kim az səhv edəcəksə, o da Avroliqa zonasında olacaq. Düşünürəm ki, təzyiq artdıqca səhvlər də çoxalır. Onun üçün kimlərin hansı yer tutacağını deyə bilmirəm. Çətindir onu demək. Sonunda onu deyə bilərəm ki, təzyiq çempionatın sonu olduğuna görə təzyiq də çoxalır. 42 xalla 6-cı və 7-ci pillələrdə qərarlaşan Turantovuzla Səbailin işi isə möcüzələrə qalıb. Komandaların Avrokuboklara vəsqə verən yerdən 8 xal geri qalması belə düşünməyə əsas verir. Lakin riyazi olaraq şanslar hələ də davam edir. Ümid eləyək ki, mövsüm sonunda layiqli klublar mükafata sahib çıxacaq. Çünki bizi yayda Avrokuboklarda təsnifat turnirləri gözləyir.